Nümayişi Azercell təqdim edir. Azərbaycan Futbol Federasiyaları Asosiasiyası, Azərbaycan Futbol Federasiyası və Odlar Yurdu Təşkilatının birgə təşkilatçılığı ilə Bakıda ümumilli lider Heydər Əliyevin 90 illik yubileyinə həsr olmuş futzal turniri keçirilib. Turnirdə Araz, Neftçi İSM, Ekol və İngiltərədə yaşayan Azərbaycanlardan təşkil olunmuş Bakı United klubları iştirak edib. İlk oyun günü Araz 4-2 hesabı ilə Ekol komandasını, Neftçi İSM isə 2-1 hesabı ilə Bakı United komandasını məğlub edərək finala yüksəlib. 3-cü yer uğrunda Bakı United 7-6 hesabı ilə Ekola qalib gəlib. Final oyununda Neftçi İSM komandasını 4-2 hesabı ilə məğlub edən Araz turnirin qalibi adını qazanıb. Final oyundan sonra mükafatlandırma mərasimi keçirilib. İştirakçılara AFFA-nın hədiyyələri təqdim olunub. Nerede futbol? Futbol.